şəhid övladları, şəhid valideynləri. Siz doğma Şuşanızda xoş gəlmişsiniz. Mən sizi qarşınızda baş əyirəm. Həmişə Şuşa sizin üçün, bu yurt sizin üçün doğmadır, əzizdir. Çünki burada həm təsəlli tapırsınız, həm Şuşanızı görürsünüz, həm də öz torpağınızda, övladlarınızın o uğrunda şəhid olduğu torpağa gəlirsiniz. Mən sizin qarşısında baş əyirəm. Mən çox vətənpərvərəm, biraz şairim var, həqiqətən yazıçılar bilinirliyəm, Şükür Müseyboğlu. Çox vətənpərvərəm. Həmişə yazılarım şəhidlərimiz haqqında, vətən haqqında, dövlətimiz haqqındadır. İndi mən sizin bu şəhidlər haqqında bir şey söyləyəcəm. Mən o qədər bilsin nətərdir, bu günləri o qədər həyəcanlanıram, o qədər sevinirəm. Allah'ın bu gününə çox şükür. Siz gəlmişsiniz bura, mən sizin qarşınızda çıxış edirəm. Bu kasıb kömağımızda mən sizi qarşılamışam. Sizə əlimdən gələn, əgər bir stəkan çay verirəmsə, o mənim üçün qürurdur. Mənim üçün o fəxrdir. Həmişə sizin bax burada, bu ocaqda, Şuşada, elə bilin ki, doğma bir yurdunuz var, eviniz var. Bir daha deyirəm, xoş gəlmişsiniz, qarşınızda baş əyirəm. Şəhidlərimizin ruhuna qurban olun, qazilərimizin ağrısına qurban olun. Bizə dəstək olan bütün o dost dövlətlərin hamısı var olsun, bayraqları uca olsun. Yaşasın Azərbaycan xalqı, Azərbaycan xalqının birliyi. Xalqımız bir olmasaydı bu günləri Qarabağda erməni qalardı, erməni olardı. Qarabağda erməni yoxdur, Qarabağ tamamilə təmizlənibdir. Kimin hesabına? Xalq birliyinin, şəhidlərin, dövlətimizin, rəhbərimizin hesabına, Ali Başkomandanın hesabına. Yaşasın Azərbaycan xalqı, yaşasın dövlətimiz, prezidentimiz, şəhidlərimizin ruhu şad olsun, qazilərimizin ağrısına mən şərikəm. Çox sevinirəm, çox sevinirəm. Bir gözüm ağlasa da bir gözüm gülür. Şəhidlərimizin haqqında bir şeir yazmışam. Ay şəhidlər, Yaradanın bəxşidir sizdə olan bu hünər. Bu hünərlə xalqımın ant yeri siz oldunuz. Vətənin harayına hay verdiniz şəhidlər. And içib söz verdiniz, əməldə düz oldunuz. Zəfərin memarıdır baş komandan İlhamım. Zəkası ilə yaratdı, qurdu qalib ordunu. Arxanızda dayandı Türk qardaşım bir canım. Murdarlar nəfəsindən pak etdiniz yurdumu. Qazilər də canından vətənə pay verdilər. Xalqımızın üzündən silindi üz qarası. Bu müqəddəs yollarda hər əzabı gördülər. Yaranızla sağaldı vətənimin yarası. Keçsə neçə əsrlər gənc qalacaq yaşınız. Siz həmişə varsınız sağların sırasında. Göz yaşı ilə yuyulur yerdə məzar daşınız. Ruhunuz bayram edir Qarabağ səmasında. Şuşamız təsəllidir anaların dağına. Bu məhdliyi görəndə qələmim də dil açır. Əyilib baş qoyacam onların ayağına. Şəhid qanı düşən yer çiçək açır, gül açır. Şəhid var ki bu bayraq onun toy libasıdır. Qoymarıq bu bayrağı kimsə endirə daha. Boynunda uyuduğu torpağın balasıdır. Qorumasaq ruhunuz bizi salar günaha. Bərkidin uca bayraq şəhidlərin qanında. Ruhların qarşısında daima baş əyirəm. Ölümə müntəzirlər keşiş çəkir yanımda. Heç vaxt şəhidləri biz unutmayaq deyirəm. Unutmayaq şəhidlərimizi. Ruhları şad olsun. Çox danışaram, çox deyərəm. Hələlik, əgər mən bunu sizə yaşatdımsa fikirlərimi, mən bundan fəxr edirəm. Sağ olun.